Lakin Zəmədi müəllim çıxışına bir şərh vermiş kimi olsun bu çıxış. Mənə elə gəlir. İstədiyiniz seçiminizdə azadsız. Bir balaca bizim gözəl bilər. Xalq mahnını elə deməz alım yar. Aha. O buyurun, buyurun. Elə deməz alım yar. Teşekkür ederim, alkışlayırız sizi. Doğrudan da çok ürək açan bir mənzər oldu hal-hazırda dinlədik. Ama bir mənzər, burada bir sonuncu o bəndlərin birinde səni öyrədən mi var? Yox, mən bir ona səni bir öyrədən var. Çünkü öyrədən mi diye o sual vermir. Yani o əmindir ki onu öyrədiblər. Yani o mənada bir sözü olmalı orada. Mən sizə deyim, bu doğrudan bu fövqəladə bir fövqəli bir verilişdir. Bu veriliş, yani könül dünyamız. Biz elə şeylerden danışırıq ki, bu bayağı qeyd elədim ki, insanda olan en büyük bir varlıqdan danışırıq, könüldən danışırıq, ürəkdən danışırıq. Yine de Profesör Şəmsizadan bir misalını çetirmek istedim. O deyir ki, yazır ki, Allah sevən ürəklərdə gecəliyir. Sevən qəlblərdə sorulur, gecəliyir. Sevən qəlblərdə daha doğrusu bayağı yani, dedir. Adətən deyirlər ki, Allah heç kim görmür, bəli biz görməmişikdə. Hətta kitabda da bu kitabda var ki, ucalardan ucasan kimse bilmez necəsən. Ama o qəlbdə ki sevgi var, mən elə bilirəm Tanrı oradadır. Allah ne oradadır? Çünkü insanın əsas funksiyası nədir? Əsas vəzifəsi. Allah əmanəti olan insan ruhunu daşımaq, yaşatmaq ve sonra ona qaytarmaqdır. Allah bize borc verib o ruhu. Mən hətta o nəzəriyyə kitabım var, ədəbiyyat nəzəriyyəsi, yəqin ki sizin tamaşaçılar görəcək bunu. Bəli, bəli. Ben orada düşündüm ki, mənə qədər ki elimdən ədəbiyyata mən nə tərif verməliyəm? Siz birisiniz də məşhurdur, hamımız orta məktəbdə oxumuşuq, ali məktəbdə oxumuşuq. Ki ədəbiyyat gerçəkliyi obrazları əks etdirən söz sənətidir. Aristoteldən bəri 2400 ildir ki bu gedir. Tamam. Amma mən onu dəyişdim. Mən tam dəyişdim. Bu materialist anlayışdır ədəbiyyat. Yazdım ki, ədəbiyyat Allah əmanəti olan insan ruhunun sözdə cisim və can bulmasıdır. Mənim fikrimdə sənətin gücü ondadır ki İnsana verilmiş Allah ruhunu Allah sənətə verir və sənət vasitəsilə hamıya verir. Bəli, doğrudur. Ümumiyyətlə, sizin bir fikriniz mənim üçün doğrudan da maraqlı bir devizə çevrilib. Ömür mövqədən başlayır, deyirdiniz Əhməd Şəmsadə. Doğrudan da ömrü mövqədən başlayır. Mən bilirəm ki, sizin ən böyük arzunuz Azərbaycanı bütöv görməkdir. Mən bilirəm ki, sizin ən böyük ideologiyanız Azərbaycançılıqdır. Amma ən böyük qayanız sözün hikməti ilə insan zəkasını işıqlandırmaqdır. Mənə gəlir ki, bayaqdan etdiyimiz edəcəyimiz söhbətlər də yalnız belə bu fikrə, bu düşüncəyə xidmət eləyəcək. Biz davam eləyəcəyik deyim. Biz musiqidən danışdıq. Deyirlər, dünyanın ən çətin yolu gözdən qəlbə gedən yoldur da. Hə, bilmirəm, bu yola həm də musiqinin gücü ilə müəyyən qədər varmaq olur. Bəli. Gəlin bir canlı musiqi dinləyək. Çinarə xanım ifasında yenə doyulma səsini eşidək. Siz nə qədər suallarım var, Zəmədin müəllim. Hazır olun, birazdan gələcək. Başlayın, hazır olun. Ağlarım,
Çox sağ olun. Təşəkkür edirik Çınar xanım. Təşəkkür edirəm musiqiçilərimiz hər birinizə ayrı-ayrılıqda. Buyurun zəhmət olmasa sizi yerinizə alaq. Ordan da bu musiqilərə qulaq asanda düşünürsən ki, hər şeyi özü köhnəlməyən, amma hər şeyi köhnəldən və yeniləndirən zamandır. Ordan zaman nə qədər dəyişsə də və sürətlə hər şeylər yeniləşsə də əsl sənət əsərləri əbədi yaşar. Necə ki az öncə dinlədik bu gözəl, dəyərli musiqini. Həm söhbətimiz filologiyaları doktor professor Nizaməddin Şəmsizadə 30-a qədər, 30-dan da çox kitabın müəllifidir. O kitabların indi bir qismi bizim masamızın üzərindədir. Ədəbi mübahisələr var, Azərbaycan ideologiyası, Azərbaycançılıq, ədəbi proses və ədəbi nəsil, türk təfəkkürünün məcrasında və s. Ən əsası, ali məktəblər üçün nəzərdə tutulan və hal-hazırda da tədris olunan ədəbiyyat nəzəriyyəsi kitabı var. Onun çox fundamental bir əsərdir bu əsər. Yəni bu kitab. Mən istəyirəm ki Azərbaycançılıq çox böyük səs-küyə səbəb olan bu əsərinizdən danışaq Nizaməddin müəllim. Yəni ilk dəfə sizin tərəfdən qələmə alınan bir mövzudur bu mövzu. Azərbaycançılığın mayasında millətin dirilik idealı dayanır. Tarix xaric idi, faktları var, dünəni var, sabahı. Amma zaman anlayışı özü. O da elə bir gözəllikdir ki, Allah kimi, Tanrı kimi o da görmək mümkün deyil. Amma o bizim həm çölümüzdədir, həm içimizdədir. Necə ki, vətən. Biz vətəndə yaşayırıq, vətən bizdə yaşayır. Mühacirətdə olan olan içində yaşayır vətən. Yəni, bu mənada bu məsələlər olduqca, siz demişkən, ülvi bir könül anlayışlardır həm də. O ki, qaldı Azərbaycançılığa, bu bir tarixi şəraitdə. Birisi, Sovet İmperiyası yavurcasına çöktü. Necə ki, tarixdə bütün imperiyaların taliyi dağılmaqdır. O dönəmdə bir boşluq yarandı. Boşluq yarandı. Yəni, onun ideologiyası da tənəzzülə uğradı və biz millət olaraq öz kimliyimizi tanımaq üçün biz öz ideologiyamızı yaratmalıdır. Çünki müstəqil, milli Azərbaycan dövlətinin ideologiyası olmalıdır. Və o zaman sizin bugünkü müsahibiniz başladı 90-cı illərin əvvəllərindən milli ideologiyamız Azərbaycançılıq silsilə məqalələrini yazmağa. Sonra dostlarım mənə dedilər ki, necə ki, Ziya Göyab türkçülüyün əsaslarını yazıb, sən də Azərbaycançılığa yazıb. Bu, bizə çox lazım idi. Və bizim doğrudan da ulu öndərimiz Heydər Əliyev çox ağırlı bir iş görərək, deməli, hakimiyyətə qayıtdıqdan sonra Azərbaycan və Azərbaycan dili məsələsini qoydu və Azərbaycançılıq ideologiyasını ortaya attı. Çünki, bilirsiniz də, həm əsrin 20-ci əsrin önlərində, həm 21-ci əsrin önlərində. Məsələn, 20-ci əsrin önlərində Rusiyanın tərtib etdiyi xəritələrdə Azərbaycan sözü yox idi. Qafqaziya sözü gedirdi. Bəli, doğru. Ona görə də Şaxdağlı, Məhəmməd Əmir Rəsulzadə, digər o dövrün böyük Cəlil Məhəmməd Quluzadə, böyük ziyalıları ortaya bir ana dili problemi qoydular. Və ana dili problemi, məsələn, Nərimanovun, Şaiqin, Üzeyir bəyin əsərlərində bu məsələ qoyuldu, köçərilir. Ana dili problemi ana vətən probleminə çevrildi və müstəqil dövlətçilik yarandı. Məhz ana dilindən başladı. Onun yerində Azərbaycançılıq məsələsi ortaya çıxdı bir ideologiya kimi.
Azərbaycançılıq, türkçülüyün vətən əxlaqı müstəvisində dərkidir. Vətən əxlaqı sözü mənim sözümdür, böyük türkçü Ziya Gövalpın sözüdür. Vətəni zaman zaman yağmaq, o kitabın əvvəlində belə sözlər var. Azərbaycan infak keçirmiş ürəyə bənzəyir. Taleyin amansız zərbələrindən parça-parçadır. Onun əlacı bu milləti birliyə gətirən ideologiyanın yaranmasındadır ki, bu belə yarandı. İndi nədir? Azərbaycançılıq bütün dünyada yaşayan, təkcə indi bizim ərazidə yox. Parçalamış Azərbaycan, bütün Azərbaycanda yaşayan və bütün dünyada yaşayan 50 milyonluq Azərbaycanlıya onun kimliyini dərk elətdirən bir ideologiyadır. Hər bir kəs mən kiməm deyir və bu ideoloji bu kitab ona cavab verir. Aydındır. Hər bir işdə yəni özünü göstərməlidir. Ümumiyyətlə sizin mübahisə doğuran bir neçə əsəriniz var ki, mən istəyirəm ki, ondan danışaq. Alman, səhv edirəm, kitabda da o fikir var. Filosof Nietzsche-nin fikridir ki, o insanları sevirəm ki, nifrət etməyi bacarsınlar. Yaxşı, bunu başa düşdüm. Məsələn, başqa bir tərəfi. Düşmənə nifrətimiz körşalmasın deyə, ya körlaşmasın deyə. Körşalmasın. Ona abidə ucaltmalıyıq. Mənə xahiş edirəm, cavab verin Zahmet müəllim. Nifrət hansı fəziləti yarada bilər ki? Mən sizə deyim, nifrət əslində, əgər milli dəyər səviyyəsindən qalxırsa, bu faciədir. Nifrət. Bəli. Amma mən, məsələn, mənə o hadisələr baş verəndə, elə dünən də bu söhbət olub bizim elmi şurada. Məsələn, biz qəti surətdə erməni ədəbiyyatını, erməni mədəniyyətindən üz çevirmişik. Heç elə bir, belə bir adam yox, belə bir toplum yoxdur. Mən onlara xalq da, millət də deyə bilmərəm. O bir toplumdur. Amma düşmənə qalib gəlmək üçün onu öyrənmək lazımdır. Onun kibriyini bilmək lazımdır. Biz yazırıq Azərbaycan tarixi, onlar yazır İstoriya Armenskovanarında. Fərqi görürsünüzmü? Olmayan kimliyi nəyini öyrənək? Aysa, yox, məsələ burasındadır ki, axı bu var, bu mövcudluqdur. Bizim torpaqlarımız onların fitnələri sayəsində bugün parça-parama olubdur. Məsələn, mən məsələn, 11-ci Qızıl Orda heykəlini sökəndə... Bəlkə siz tarixi baxımdan deyirsiniz. Yox, mən bir üzr istəyirəm, fikrimi tamamlayayım. Mən 11-ci Qızıl Orda heykəli söküləndə mən ona itiraz elədim. Hətta yazmışam, heykəlləri sökmək, şəkilləri cırmaq vəhşilikdir. Niyə mən bunu yazmışam? Onu sökmək lazım deyil, ətrafını iri bir qara zəncir vurub, üstünə yazmaq lazım idi. Filancı ildə bu ordu bizi işğal etmişdir. İndi gələcək nəsillər, indi doğulan şahlardan soruş 11-ci qızın ordu nədir, bilmir. Əminəm ki, 20 ildən sonra, ümumiyyətlə, o ermənilərin törətdikləri unudulacaq. Necə ki, 1905-də, 1918-də törətdiklərini biz Sovet dövründə unutdurdular bizə. Əksinə, Bakının meydanlarının birində bir yekəburun, donlar, burun erməni heykəl qoyub, altına yazmaq lazımdır. Bu, sənin düşmənindir. Bu artıq nifrət deyil.